Bismillahirrahmanirrahim. Rabbi şirah li sedri ve yessir li emri ve hlul uqdeten min lisani yefqahu qavli. Qəza və qədər haqqındaydı mövzumuz və qeyd etdik ki, qəza və qədər iki hissəyə bölünür. Elmi qəza və qədər və obyektiv qəza və qədər. Bu mənaları haqqında söhbət etdik və misallar, nümunələrlə bəyan etdik ki, ümumiyyətlə, elmi qəza və qədər və obyektiv qəza və qədər nə deməkdir. Lakin bugünkü söhbətimizdə əsas məsələlərdən birinə, əsas mövcud olan irad və şübhələrdən birinə işarə etmək istərdik ki, o da qəza və qədərin insan iradəsi və ixtiyarı ilə əlaqəsidir. Bu, əsas mövzu sayılır. Yəni, ümumiyyətlə, bu məsələ haqqında çoxları bəhs etmiş və qeyd etmişlər ki, görəsən, qəza və qədər insan ixtiyarı ilə uyğun gəlir, yoxsa uyğun gəlmir. Biz keçən söhbətlərdə qəza və qədər haqqında ilk söhbətimdə də qeyd etdim ki, ümumiyyətlə, qəza və qədər anlayışı ümumi söhbətdə, ümumi anlayışda mövcud olan tale və yaxud alın yazısı mövzusudur. Və bir çoxları belə hesab edirlər ki, insan öncədən alın yazısı ilə meydana gəlmiş, xüsusi bir tale ilə məhdudlaşmışdır və bu insan ixtiyarının qabağını alır, insan ixtiyarına mane deyil. Bugünkü söhbətimdə qeyd etmək istəyirəm ki, bəyan etmək istəyirəm ki, heç də tale və alın yazısı və yaxud biz elmi və kəlam əqaiddə hallanan qəza və qədər anlayışı heç də insan ixtiyarı ilə ziddiyyət təşkil etmir, insan ixtiyarı ilə tam uyğundur və sıx əlaqədədir. Bu səbəbdən belə hesab olunmamalıdır ki, biz qəza və qədər anlayışında oyunçu yox, hardasa tamaşaçı, xeyr, insan həm oyunçu, bu böyük sonsuz bir aləmdə yaranışda insan həm oyunçudur və həm tamaşaçı, yəni öz ixtiyarı və iradəsi ilə hər hansısa bir şeyi meydana gətirir, ərsəyə gətirir, addım atır, fikirləşir və irəli gedir, inkişaf edir. Bu insan ixtiyarı və iradəsi ilə meydana gəlir və qəza və qədərində mövcud olması, bu heç də qəza qədəri inkar etmir və ya qəza və qədərində mövcud olması heç də insan ixtiyarı və iradəsini inkar etmir və fatalizmlə nəticələmir. Bu çox əsaslı bir mövzudur. Lakin bəyanı üçün, yəni bu iddia olaraq qeyd olunur. Biz bunu hansı şəkildə və hansı təqdirdə, mənada bəyan edə bilərik? Görəsən, qəza və qədər, alın yazısı, tale insan ixtiyarına ziddir, yoxsa yox? Cavab olaraq biz qeyd etməliyik ki, ümumiyyətlə, birinci olaraq mən qeyd etmək istərdim ki, məsələyə tamamilə, hər bir məsələ, nəinki qəza və qədər anlayışı, bütün məsələlərdə, bütün mövzularda məsələyə genişliyi və külliyyatı ilə baxmaq lazımdır. Çox kiçik bir sferadan, kiçik bir aspektdən məsələyə yanaşsaq, yəqin ki, ziddiyyətlər meydana gələcək. Lakin geniş şəkildə, qlobal bir şəkildə məsələyə yanaşsaq, yüksək bir sahədən məsələyə baxdıqda, məsələnin önünü, necə deyərlər, hər bir sahəsini, sonrasını və yaxud da ki, əvvəlini tamamilə müşahidə etmək olar, təcrübə etmək olar. Qəza və qədər mövzusunda məhz bu məsələlərdəndir. Yəni, qəza və qədər məsələsində Allahın feilinə aid olduğuna görə Allahın feillərindən biri insandır. Biz keçən söhbətimdə mən qəza və qədər haqqında, obyektiv qəza və qədərdə, elmi və qəza və qədərdə insan feillərində olan misallardan nümunə gətirdim. Lakin bugünkü söhbətimdə məhz Allahın feilindən danışmaq istəyirik. Allahın feili dedikdə insan da Allahın feillərindən sayılır. İnsan da Allahın feili olaraq əsas feil, yəni insan Allahın əsas feili sayılır. Və bu əsas feil məhz qəza və qədər çərçivəsində qəza və qədərlə meydana gəlmişdir. Biz keçən nümunələrdə fikrinizə gətirsəz, və o nümunələri, insan feilində mövcud olan nümunələri, misalları Allahın feili ilə uyğunlaşdırsaq, məsələ bir az da aydınlaşa bilər. Bəs bir daha təkrar edirəm ki, insan Allahın feilidir. Əgər insan Allahın feili olduqda biz
insana yenə də geniş bir mənada baxmalıyıq. Yəni belə olmamalıdır ki, insan Allahın feilidir, yəni Allah Taala onu yaratmış, hər hansısa bir məxsus və məhdud bir çərçivədə yaratmış və onun heç bir daha hərəkət etməyə, heç bir ixtiyar və iradəsi olmamalıdır. Lakin bu belə deyil. İnsana biz necə ətraflı baxa bilərik? Ümumiyyətlə biz dedikdə ki, Allah Taala insanı yaradır. Allah Taala yəni insanı zati xüsusiyyətləri və qeyri-zati xüsusiyyətləri ilə birlikdə yaradır. Biz zati xüsusiyyətlər, qeyri-zati xüsusiyyətlər dedikdə nəyi nəzərdə tuturuq? Burada da müşahidə etdiyiniz kimi qeyd etmişik ki, ümumiyyətlə biz insan əməllərini qeyd və şərtsiz şəkildə nəzərdə ala bilmərik. Yəni biz insana baxdıqda bütün xüsusiyyətləri ilə onu nəzərdə almalı. Bütün xüsusiyyətlər dedikdə yəqin ki biz biraz araşdırmalıyıq, biraz bəyan etməliyik ki, ümumiyyətlə xüsusiyyətlər nədən ibarətdir. Biz ümumiyyətlə insanla söhbət etdikdə, insana hər hansısa bir işi gördükdə mən bir daha gəlirəm insan həyatına, insan feilinə. Çünki əsas mövzu insan ixtiyarı və iradəsindən söhbət gedir. Əşyadan cansız əşyadan və yaxud canlı əşyalar arasında da insandan başqa bir mövcudlardan söhbət etmirik. Çünki məhz söhbət insan ixtiyar və iradə olduğuna görə buna görə məsələni mərkəzləşdiririk insan feilində. Allahın insan feilində məsələni mərkəzləşdirmək istəyirik. Bəs insan feilinə baxdıqda biz deyirik Allah nəsə etmişdir, yaratmışdır. Nəyi yaratmış? Bütün dünyanı yaratmış və bu dünyada canlı və cansız əşyalar və canlılar arasında da ən yüksək və əfsəl şərafətli bir yaranış da insan yaranışıdır. Lakin insan yaranışını bütün xasiyyətləri ilə Allah Taala yaratmışdır. İnsan yaranışında mövcud olan xasiyyətlər nədən ibarətdir? İnsan hər hansısa bir işi gördükdə bir neçə mərhələdən sonra, yəni işin insan feilinin ərsəyə gəlməsi bir neçə şərait və mərhələdən sonra zəruri olur və meydana gəlir. O şərait və mərhələlər nədən ibarətdir? Biri təsəvvürdür, ikincisi təsdiqdir, digər meyl və zövq və digəri iradə və ixtiyardır. Nə deməkdir bunlar? Bunların mənası bundan ibarətdir ki, məsələn, mən yenə misal olaraq, nümunə olaraq misal getirmək istəyirəm ki, biz hər hansısa bir yemək istədikdə, hər hansısa bir şey yemək istədikdə əvvəlcə və yaxud hər hansısa bir işi görmək istədikdə hər bir kəs bir iş haqqında təsəvvür yarada bilər özündə. Hər hansısa bir iş üçün addım atmaq istədikdə, onu ərsəyə gətirmək istədikdə əvvəlcə o iş haqqında biz bir təsəvvürə malikik. Öz iş haqqında təsəvvür etməsək, o işi biz ərsəyə gətirə bilmərik. O iş haqqında bir xüsusi bir müəyyən bir təsəvvürə malikik. O təsəvvürdən sonra onu təsdiq edir. Təsdiq nə deməkdir? Yəni bu işin bizim hər hansısa bir həyat səhifəmizdə faydalı olmasını təsdiqləyirik ki, bəli, bu iş bizim üçün faydalıdır, ziyanı yoxdur, məsələn, misal nümunə olaraq buna təsdiq mərhələsi deyilir. Digər bir mərhələ meyl və zövq mərhələsidir. Yəni təsdiq etdikdən sonra bu işin faydalı olmasını, xeyirli olmasını təsdiq etdikdən sonra biz o işə meyl göstəririk, zövqlə yanaşırıq, yəni o işi etmək istəyirik və o işi addım atmaq istəyirik və münasib bir baxışla o işə baxırıq. Bu da üçüncü mərhələdir və sonuncu mərhələ o işin meydana gəlməsi üçün o işi iradə edirik, o feili iradə və ixtiyar edirik, seçirik. Və bu ixtiyar və iradə məsələnin, nəticənin, fenomenin, müxtəlif obyektin meydana gəlməsi üçün sonuncu mərhələdir ki, əgər biz hər hansısa bir obyektin meydana gəlməsini ixtiyar etsək, iradə etsək, o işdə məhz mövcud olması zəruridir. Bu səbəbdən biz hər hansısa bir məsələni işə əl atdıqda, hər hansısa bir feilə addım atdıqda sadəcə biz öz ixtiyar və yaxud bir mərhələ, bunlardan hər hansısa bir mərhələni biz təsəvvür edirik. Lakin işin mövcud olmasında bu mərhələlər hamısı nəzərdə alınmalıdır. Lakin ümumi insan, yəni ümumi düşüncə bunları dənə bədənə, tək bətək düşünə bilmir, yəni düşünmür heç ehtiyac da yoxdur hər hansısa bir işin meydana gəlməsin, bunları biz təsəvvür edək, fikirləşək. Lakin obyektin meydana gəlməsində dəqiqliyi ilə baxsaq, fikirləşsək, görərik ki, bu məsələlər mövcud olmasa hər hansısa bir iş meydana gələ bilməz. Yenə də təkrar edirəm, bunlar nədən ibarətdir? Əvvəlcə təsəvvür edirik o iş haqqında və onu fikirləşirik və o fikirləşdikdən sonra onun faydaları haqqında götür-qoy edirik, nəticə alırıq, seçim edirik və görürük ki, bu bizim həyatımızda faydalıdır, mənfəətlidir və daha sonra meyl edirik, ona meyl etdikdən sonra onu edirik, seçirik və yaxud da seçim edirik.
seçimlik ixtiyarın digər bir adıdır, seçim edirik. Bəs bunu biz ümumilikdə, yəni insan feilini ümumi təsəvvür etmək böyük bir sahədən, böyük bir aspektdən yanaşmaq məhz belə bu məsələdir ki, biz insan feilinə bu cür baxmalıyıq. Və qəza və qədər, Allahın qəza və qədəri dedikdə də və deyirik ki, məsələn, Allahın qəza və qədəri, yəni Allahın feili, Allah öz feilini qəza və qədərlə meydana gətirmişdir. O feillərdən biri insandır. Allah insanı qəza və qədərlə meydana gətirmişdir. Lakin insanı bütün xasiyyətləri ilə. Lakin insanı bütün şəraitində nəzər, bütün şəraiti ilə nəzər dalmalıdır və insan bu bütün xasiyyətləri ilə Allahın qəza və qədərinə daxildir. Və bu xasiyyətlərin məhz sonuncusu, əsası və zərurisi ixtiyar və iradədir. Yəni insan ixtiyar və iradəsi ilə Allahın qəza və qədərinə daxildir. Belə deyil ki, Allahın qəza və qədər, insan feili Allahın qəza və qədərinə daxildir, lakin ixtiyar o qəza və qədərdən xaricdir. Xeyr, ixtiyar da məhz o qəza və qədərin çərçivəsindədir, daxilindədir. Yəni Allah Taala insanı öz ixtiyarı, yəni insan ixtiyarı və iradəsi ilə qədər etmiş. İnsan ixtiyarı və iradəsi ilə qəza etmişdir. İnsanı, insana alimdir və insanı yaratmışdır. Bu bir məsələdir ki, mütləq diqqət etməliyik, mütləq nəzərdə alınmalıdır. Yəni, məsələyə yanaşma böyük bir aspektdən olmalıdır. Bəs beləliklə, biz nəticə alırıq ki, Allah Taala əzəldən bilir ki, insan haradasa həm elmi qəza və qədər və həm obyektiv qəza və qədəri biz işarə etmək istəsək, vurğulu belə deyə bilərik ki, Allah Taala əzəldən bilir ki, insan öz ixtiyarı vasitəsilə hansı əməlləri yerinə yetirəcək və belə olduqda Allahın elmi və qəza və qədər insanın ixtiyarı nəinki istisna etmir, hətta onu təsdiq edir. Yəni Allah Taala öncədən, əzəldən bilir ki, insan hər hansısa bir işi öz ixtiyarı və iradəsi ilə xüsusi bir sahədə, xüsusi bir istiqamətdə irəli aparacaq. Bu Allahın elmində var, lakin Allahın elmi insanın fatalizmi ilə, insanın məcburiliyi ilə nəticələnmir. Çünki insanın məcburiliyi dedikdə, yəni insan ixtiyarı və iradəsi amili nəzərdə alınmır. Lakin biz dedik insan, yəni bütün tərkibatı ilə nəzərdə alınmalıdır. O tərkibatın da ən əsası insan ixtiyarı və iradəsidir. Bu səbəbdən Allahın insana alim olması ixtiyarlı və iradəli insana alim olmasıdır. Nəinki insana alim olması. Bunu biz deyiliyi ilə nəzərdə alın. Yəni insan dedikdə məhz insanda ixtiyar və iradə amili öz yerini tutur. Bu elmi qədər və qəza haqqında. Həmçinin obyektiv qəza və qədər haqqında deyikdə biz keçən söhbətdə qeyd etmişdik ki, obyektiv və qəza və qədər nə deməkdir? Obyektiv qəza və qədər, yəni hər hansısa bir şeyin yaradılması. Allah Taala insan feilini, insanı yaratdı. Mən feil dedikdə həmişə insan bu feil kəlməsini işlədirəm ki, bizim təkrar olunsun ki, Allahın feilindən söhbət edir və insan da Allahın feili sayılır və bu feil belə deyil, digər əşyalar kimi atılmışdır. Xeyr, bəlkə xüsusi bir tərzdə yaradılmışdır və bu xüsusi bir tərzdə yaradılması, yəni iradə və ixtiyar xasiyyəti ilə yaradılması deməkdir. Bu səbəbdən mən feil məsələsini insan haqqında təkrar edirəm. Obyektiv qəza və qədərdə Allah Taala yəni insanı yaradır, yəni insanı ixtiyar və iradə ilə yaradır. Bu ixtiyar və iradə insan feilinin əsas tərkib hissəsidir. Bu komponentin əsas tərkib hissəsidir. Və Allah Taala hər o feili yaratdıqda tərkib hissələri ilə bərabər yaradır və yaxud tərkib hissələri ilə bərabər qəza və qədər edir. Qəza və qədər edir, yəni onu ixtiyarı və iradəsi ilə yaradır bu səbəbdən və bu üzdə nəticə alırıq ki, heç də Allahın ixtiyarı və qəza və qədər insanın ixtiyarı və iradəsi ilə ziddiyyət təşkil etmir və yenə də nəticə olaraq taliyə və alın yazısı dedikdə alın yazısı nədən ibarətdir? Alın yazısı insanın ixtiyar və iradəli olmasıdır. Alın yazısı insanın öz iradəsi ilə hər hansısa bir işi görməsidir. Alın yazısı insanın həyat səhifəsində insan üçün imkanların mövcud olmasıdır. Geniş və sonsuz imkanların açıq olmasıdır və bu imkan və insan həyatında irəli getdikcə bu imkanlardan istifadə edə bilər, istifadə etməyə də bilər, o bu imkanları açıla bilər, açmaya da bilər. Beləliklə, qəza və qədər məhz
Allah'ın istər elmi qəza və qədər, istər obyektiv qəza və qədər məhz insan fiilinin bütün tərkibi ilə meydana gəlmişdir və o tərkibində ən əsası və zərurisi insanın iradə və ixtiyarıdır. Həmçinin mən bir daha yəni obyektiv qəza və qədər haqqındakı söhbət etdim. Burada da müşahidə edirsiniz ki, obyektiv qəza və qədər məsələsində də buna oxşar cavab vermək olar ki, mən daha təkrar etmək istəmirəm ki, bunlar biz yenə də məsələyə geniş baxdıqda, məsələni geniş aspektə nəzər saldıqda tale və alın yazısının və yaxud qəza və qədərin insan ixtiyarı ilə, iradəsi ilə ziddiyyə təşkil tapmadığını əmin oluruq və nəticə alırıq. Son olaraq, yəni nəticə olaraq qeyd edə bilərik və belə deyə bilərik, qısa, konkret deyə bilərik ki, beləliklə azad əməllərin keyfiyyətlərini və xüsusiyyətlərini təyin edib, bir daha diqqət etmək lazımdır ki, azad əməllərin keyfiyyətlərini və xüsusiyyətlərini təyin edib, onların gerçəkləşməsini zəruri etmək nəinki ixtiyarı rədd etmir, əksinə ixtiyarladır və onun vasitəsi ilə təsir göstərir. Yəni, hər hansısa Allahın qəza və qədəri məhz insan ixtiyarı ilə birlikdə nəzərdə tutulmalıdır. Nəinki insanla ixtiyarı nəzərdə almadan, məhz insanı kiçik bir sahədə nəzərdə almaqla xeyr. Yəni, insan bütün tərkibatı ilə, bütün xüsusiyyətləri ilə ki, o xüsusiyyətlərdən ən əsası və zərurisi insanın iradə və ixtiyarıdır. Bütün bu xüsusiyyətləri ilə qəza və qədərə dair. Yəni, insan ixtiyarı da Allahın qəza və qədəridir. Biz dedik, Allah alın yazısı ilə bizi göndərmişdir. Bizim taleyimizi yazmışdır. Və yaxud da ki, Allah da Allah bizi qəza və qədər, Allahın qəza və qədərindəyik. Bu qəza və qədər nədən ibarətdir? Allahın bütün feilləri qəza və qədərə daxildir. Və insan feil də qəza və qədərə daxildir. Lakin insan iradə və ixtiyarı ilə qəza və qədərə daxildir. Mən təkrar edirəm ki, məsələ mütləq məsələnin baxış tərzində mən aşılaya bilim, qeyd edə bilim ki, necə məsələyə baxmalıyıq. Lakin ayələrə və hədislərə də baxdıqda, biz düzdür, keçən söhbətlərimizdə ayə və hədislərdən misal gətirdik qəza və qədər haqqında. Lakin məhz bu söhbətimdə qəza və qədərin insan ixtiyarı ilə ziddiyyətdə olmaması üçün ayə və hədislərə işarə etmək istərdim. Ayələrdə müxtəlif ayələr mövcuddur ki, Allah təala buyurur ki, Rəd surəsinin 11-ci ayəsində çox gözəl ayələrdən biridir. Allah təala buyurur: "İnna Allaha la yughayyiru ma biqawmin hatta yughayyiru ma bi anfusihim." Allah təala hər bir qövm özünü dəyişdirmək istəməzsə, o qövmü dəyişməz. Yəni hər bir kəsin və hər bir tayfanın, hər bir qövmün, hər bir millətin dəyişilməsi öz istəyindən asılıdır. Bu nədən ibarətdir? Yaxşı, bunun qəza qədərlə rabitəsi nədir? Qəza qədərlə rabitəsi budur ki, yəni Allah təala məhz qövmü, hər hansısa bir milləti öz istəyi ilə qəza və qədər etmişdir. Yəni, hər hansısa bir millətin öz istəyi ilə dəyişməsi, öz iradəsi ilə inkişaf etməsi və tarixi yazması Allahın qəza və qədərindən biridir. Allahın qəza və qədəri sayılır. Digər bir ayda Allah təala buyurur: "Və iz təəzzənə rabbukum ləin şəkərtum ləzidənəkum və ləin kəfərtum innə azabi ləşədid." Rəbbiniz bunu bildirib ki, həqiqətən əgər şükr etsəniz artıraram və əgər küfr etsəniz mənim əzabım şiddətlidir. Bu da Allahın qəza və qədər nümunələrindən biridir. Yəni Allah biz deyəndə ki, qəza və qədər edir, çox kiçik bir sahədə fikirləşdikdə bəli, məcburiyyətlə sona çatır. Lakin əgər geniş bir sahədə nəzərdə alsaq, görərik ki, ayələrdə də məhz bu nümunələr mövcuddur ki, hər hansısa bir millətin özünü dəyişmə hüququ, inkişaf hüququ və yaxud şükür etdikdə nemətin çoxalması və yaxud Allahın əzabının nazil olması, insanların şükrünə və küfrünə bağlı olması, bunlar da məhz qəza və qədər dairəsinə daxil edilir. Qəza və qədər dairəsindən xaric deyil. Yəni, Allah təala qəza etmişdir, qədər təqdir etmişdir və qəza etmişdir, hökm etmişdir ki, məhz insan öz ixtiyarı ilə öz təqdiratını yazsın. Təqdir etmişdir, qəza etmişdir ki, məhz insan əgər şükr edərsə, ona nemət verər və əgər küfr edərsə əzabını
çoxaldar. Həmçinin digər bir ayədə Allah Teala buyurur: "Və mən yettəqillah yec'al lahu məxrəcən və yərzuq min heysula yəhtəsib." Təqva edən insan, təqvalı olan insan, Allah buyurur ki, biz təqvalı insana çıxış yolu göstərərik və gözləmədiyi yerdən ona ruzi verərik. Bu da digər bir ayədir ki, bu məcmu, bu toplum birlikdə Allahın qəza və qədərinə aiddir. Allah belə qəza və qədər etmişdir, belə təqdir etmişdir. Həmçinin Musa Peyğəmbər haqqında, Musa Peyğəmbərin həyat səhifəsini Allah Teala vurğuladıqda ki, ya Musa, biz səni öz anana qaytardıq və Fironlardan birini öldürdükdə biz səni xilas etdik, çətinlikdən qurtardıq. Sonda Allah Teala buyurur ki, Summe ci'te əla qədərin, ya Musa, sən bizim təqdirimiz əsasında gəldin. Ci'te əla qədərin, yəni sənin təqdir əsasında hərəkət etmən məhz öz ixtiyarın ilə idi. Ci'te, ci'te kəlməsi ərəbində, yəni sən bu işi etdin. Nəinki Allah Teala sənin üçün təqdir etdi. Allah Teala'nın təqdir və qəza etməsi bəli insan ixtiyarı və iradəsi ilədir. Bu da digər bir ayədir ki, mövcuddur. Həmçinin hədislərdə də biz bu haqda görə bilərik. Mən burada iki sahədə, yəni biz nəticə, yəni bizim söhbətlərimiz demək olar ki, məcmusu qısa olaraq bu iki məsələdə özünü doğruldur ki, mən burada daha təkrar istəmirəm, vaxtı nəzərdə alıb bunları yenidən bir daha qayıtmaq istəmirəm və digər bir məsələ, yəni ayələrdə mövcud olan, hədislərdə mövcud olan məsələyi işarə edib sözümü tamamlamaq istərdim. O da bundan ibarətdir ki, ümumiyyətlə peyğəmbər haqqı, peyğəmbər buyurur ki, yəni qəza və qədərin insan ixtiyarı ilə ziddiyyətli olmamasında məhz biz hədislərdə, peyğəmbərdən, imamlarda mövcud olan hədislərdə əyani şəkildə görə bilərik, müşahidə edə bilərik ki, buyurur, peyğəmbər buyurdu, tezliklə mənim ümmətim üçün elə bir zaman gələcəkdir ki, günahkarlar günahlarını qəza ilə əlaqələndirəcəklər və onlara Allahın qəza və qədərindən hesab edəcəklər. Onlar məndən uzaqdırlar və mən də onlardan uzağam. Yəni, hər hansısa bir insan öz günahını Allahın qəza və qədəri ilə hesablaşsa, Allahın qəza və qədəri ilə nəticə alsa, Peyğəmbər buyurur, onlar məndən uzaqdır və mən də onlardan uzağam. Günahları heç də Allahın qəza qədəri ilə nəticə qəza qədəri ilə əlaqələndirmək olmaz. Günah insanın öz feilindəndir. Biz bu haqda söhbət etmişik, mən daha təkrar etmək istəmirəm. Günahlar insanın öz feillərindəndir. Yəni insanın öz iradəsi və ixtiyarı ilədir. Bəli, lakin iradə və ixtiyar Allahın qəza və qədəri çərçivəsindədir. Sonradan seçimlər insanın öz boynunda, öz öhdəsindədir. Həmçinin digər bir hədisdə Əli əleyhissalamdan olan digər bir hədisdə buyurur Əli əleyhissalam ki, deməyin ki, Allah bəndələrini öz başına buraxmışdır. Çünki bu söz Allaha təhqirdir. Nə də deməyin ki, onları günahlara məcbur etmişdir. Çünki bu da Allaha zülmdür. Deyin ki, xeyir və yaxşılıq Allahın lütfünə görədir. Şər və pislik Allah öz lütfünü kəsdiyinə görədir. Allah hər şeyi öncədən bilir. Belə deyil ki, bütün günahları biz deyək ki, Allaha aiddir. Xeyr. Hər nə xeyir və yaxşılıq varsa Allahın lütfündəndir. Hər nə pislik varsa buna görədir ki, Allah öz lütfünü kəsir. Yəni nəyə görə? Çünki insan öz ixtiyarı və iradəsi ilə feilləri seçir. Hər hansısa bir yolu, imkanı özü üçün açır. Əgər xeyir olarsa Allahın tövfiqatı və lütfü əsasındadır. Əgər şər olarsa insan özündəndir ki, Quran ayəsində də bu əyani şəkildə özünü göstərir. Ki bu da digər bir hədisdir ki, əleyhissalamdan məsələnin ixtiyarla heç bir ziddiyyət təşkil tapılmasını vurğuluyur. Həmçinin İmamıza əleyhissalamdan nəql edilmiş bir hədisdə İmamıza əleyhissalam qədər və qəza haqqında buyurur ki, qədər uzunluq, en və qalmaq cəhətindən hədd təyin etməkdir. Əlbəttə qədər və qəzanın mənası haqqında. Sonra buyurur, Allah Teala bir şeyi istəsə, məşiyyət anlayışıdır, onu iradə edər və onu iradə etsə, ölçüsünü təyin edər və ölçüsünü təyin etsə o işi başa çatdırar. Bu da digər bir məsələ qəza və qədər mövzusu haqqında. Həmçinin Peyğəmbər digər bir hədisdə buyurur, hər bir bəndə 4 şeyə iman gətirdikdən sonra mömin olar. Yeganə Allahdan başqa bir məbudun olmamasına, mənim Allahın Peyğəmbəri olmağıma və haqq ilə göndərilməyimə, ölümdən sonraki dünyaya və Allahın təyin etdiklərinə iman gətirməyə. Peyğəmbər buyurur, 4 şey var ki, əgər insan bu 4 şeyə iman gətirərsə,
mümin sayılabilir. Allah'ın tövhidi, peygamberin risaleti ve ölümden sonraki mead, diğer bir dünya ve Allah'ın təyin etdiyi meselelere inan. Bu da yani qəza ve qədərin əhəmiyyəti ve inan, ona olan inamın əsas olması peyğəmbərdən vurğulanmışdır ki, Biharul Ənvarda qeyd edilmişdir. Bu da qəza və qədərin bu söhbətimdə insan ixtiyarla heç də ziddiyyə təşkil olmaması üçün bir bəyan və açıqlama və iradə olan cavab idi ki, siz əzizlərə qeyd etdim və hədislər və ayələr nöqtəyi nəzərindən də məsələni araşdırdıq. İnşallah gələn söhbətlərdə və sonuncu mövzumuz tövhiddə bəda haqqında olacaq ki, inşallah bu məsələndə bir neçə söhbətdə bəyan edəcək Allahın lütfi və köməyi ilə. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.